İnformasiyanın şəkilləri, formaları, növləri və təqdim olunma üsulları. Məlumat. Təbiətdə informasiyalar aşağıdakı şəkillərdə rast gəlinir. 1. Mətnlər. 2. Şəkillər, çertyojlar, fotolar. 3. İşıq və ya səs siqnalları. 4. Radio dalğalar. 5. Elektrik və sinir impulsları. 6. Maqnit yazılar. 7. Jest və mimikalar. 8. İ və dad bilmə. 9. İrsi əlamətlərin və orqanizmlərin xassələrinin ötürüldüyü xromosomlar və s. Məlumat. Eyni bir informasiya müxtəlif üsullarla təqdim edilə bilər. Məsələn, həftə ərzində havanın hərarətinin necə dəyişildiyini mətn, ədədlər, cədvəl, diaqram və başqa üsullarla vermək olar. Bu üsullar informasiyanın təqdim olunma və ya verilmə üsulları adlanır. Sual: İnformasiyanın hansı verilmə üsulları vardır? Cavab: 1. Mətn. İnformasiyanın sözlər, ifadələr, cümlələr şəklində təqdim olunmasıdır. 2. Ədədi. İnformasiyanın rəqəmlər və onların kombinasiyaları şəklində təqdim olunmasıdır. 3. Qrafiki. İnformasiyanın şəkillərlə, sxemlərlə təqdim olunmasıdır. 4. Səs. İnformasiyanın danışıq və ya səs siqnalları kimi təqdim olunmasıdır. 5. Kombinasiyalar. İnformasiyanın yuxarıdakı təqdimatlarının bir neçəsinin birlikdə tətbiqi ilə təqdim olunmasıdır. Məsələn, düsturlar, elektron təqdimatlar, yəni prezentasiyalar və videolar. Məlumat, informasiyanın növlərinin informatika baxımından tam siyahısı aşağıdakı kimidir. 1. Məntiqi. Yalnız doğru və ya yalan qiymətləri ilə ifadə olunur. 2. Ədədi. 3. Mətn. 4. Audio və ya səsli. 5. Qrafiki. 6. Video görüntülü. 7. Multimedia. Məlumat. İnformasiyalar formasına görə iki qrupa bölünür. Analog, kəsilməz. Rəqəmsal, diskret. Bizi əhatə edən aləmdən gördüyümüz təsvirlər, obyektlər, zaman ərzində eşitdiyimiz dəyişən siqnallar analog informasiyaya aiddir. Xüsusi kodlarla qurğulara verilən, diskret olaraq dəyişən ədədi qiymətlər çoxluğundan ibarət informasiyalar isə rəqəmsal informasiyalara aiddir. İpucu. Mətn ədədi, qrafiki və səs informasiyanın həm növü, həm də verilmə üsuludur. Kombinasiyalı yalnız verilmə üsuludur. Məntiqi, video və multimedia yalnız növdür. Başqa bir ipucu. Təbiətdəki informasiyalar analoqdur. Kompüterdə saxlanılan informasiyalar rəqəmsaldır.